Anırıq, yerdə cənnət sanırıq Sənsiz ərzi danırıq Gülşənimiz, qanımız Yaşını itirmisən Dahilər yetirmisən Bizə hür gətirmisən Güvəncimiz, şanımız Azərbaycanımız Əbədi şərafətsən Misilsiz əmanətsən Yaşa topla qüdrətsən Vətənimiz, canımız Əbədi şərafətsən Misilsiz əmanətsən Yaşa topla qüdrətsən Ey Azərbaycanımız Sən, ülvilik zirvəsisən Ərənlər köhbəsisən Kökümüz, ad sanımız Yaşını itirmisən Dahilər yetirmisən Bizə hür gətirmisən Güvəncimiz, şanımız Azərbaycanımız Əbədi şərafətsən Misilsiz əmanətsən Yaşa topla qüdrətsən Şərafətsən, misilsiz əmanətsən Yaşa topla qüdrətsən Ey Təşəkkürlər, Allah təşəkkürlər. Bəs deyərdim ki, bu mahnı haqqında da öz açıqlama verəsən. Çünki mən əvəz yerə söyləmədim ki, bir çox mahnıların müəllifi elə özünsən. Çox sağ olun. Bu mahnı haqqında da. Bu mahnı ancaq mənim deyil. Bu mahnını istərdim, qeyd edin. Bu mahnı çox gözəl bəstəkarımız, xalqımızın sevimlisi Eldar Mansurov bəstəsidir. Azərbaycanımız. Bəli, görkəmli bəstəkarımız. Bəli, sözləri gözəl şairimiz Fikrət Əsgərova aiddir. Bu da bizim qələbəmizə həsr olunan gözəl bəstələrdir. Qələbə ruhunda olandır. Bəli, bəli. Marşdır, mən deyəm. Bəli, marşdır. Elə Eldar müəllim məsləhət gördü ki, Anar, bunu sənin səsində görürəm və məsləhət olundu. Bəli, mən buradan təşəkkürümü bildirəm Eldar müəllim. Allah-u Teala can sağlığı versin. Amin. Gözəl bəstəkarımıza var olsunlar.